Babayev Fərhad Məhərrəmoğlu 30 yanvar 1992-ci il Bakı şəhərində anadan olmuşdur. 1998-ci ildə Suraxan rayonu 278 sayılı tam orta məktəbin 1-ci sinifinə daxil olmuşdur. 2009-cu ildə həmin məktəbin 11-ci sinifini bitirmişdir. 2010-cu ildə yanvar ayında hərbi xidmətə yollanmışdır. 2011-ci ilin iyul ayında hərbi xidmətini bitirmişdir. Hərbi xidmətini bitirdikdən sonra özəl sektorda sürücü vəzifəsində işləmişdir. 28 sentyabr 2020-ci il tarixində səfərbərlik və hərbi xidmətə çağırış üzrə dövlət xidmətinin Suraxan bölməsi tərəfindən səfərbərliyə cəlb edilmişdir. 24 oktyabr 2020-ci il tarixində qəhrəmancasına şəhid olmuşdur. Bu torpaqda şəhidlərin qanı var. Bu torpaqda igidlərin andı var. Bayrağımız Şuşada dalğalanır. Yollar bizi qələbəyə aparır. Bayrağımız Şuşada dalğalanır. Yollar bizi qələbəyə aparır. Bu yol zəfər yoludur. Bu yol zəfər yoludur. Bu yol haqqın yoludur. Bu yol haqqın yoludur. Bu yol millət yoludur. Bu yol millət yoludur. Bu yol vətən yoludur. Bu yol vətən yoludur. Bu yolda igidlər can qoydu. Vətəni qorudu. Bu yolda igidlər can qoydu. Torpağı qorudu. Bu torpaqda şəhidlərin qanı var. Bu torpaqda igidlərin andı var. Bayrağımız Şuşada dalğalanır. Yollar bizi qələbəyə aparır. Bayrağımız Şuşada dalğalanır. Yollar bizi qələbəyə aparır. Bu yol zəfər yoludur. Bu yol zəfər yoludur. Bu yol haqqın yoludur. Bu yol haqqın yoludur. Bu yol millət yoludur. Bu yol millət yoludur. Bu yol vətən yoludur. Bu yol vətən yoludur. Bu yolda igidlər can qoydu. Vətəni qorudu. Bu yolda igidlər can qoydu. Torpağı qorudu. Bu yol zəfər yoludur. Bu yol zəfər yoludur. Bu yol haqqın yoludur. Bu yol haqqın yoludur. Bu yol millət yoludur. Bu yol millət yoludur. Bu yol vətən yoludur. Bu yol vətən yoludur. Bu yolda igidlər can qoydu. Vətəni qorudu. Bu yolda igidlər can qoydu. Torpağı qorudu. Torpağı qorudu. Ey vətən oğlu, düşün. Bil ki, sənindir bu vətən. Sabahın, həm bugünün, həm dünənindir bu vətən.